أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين والصلاة والسلام على خير خلقه أجمعين وعلى آله الطيبين الطاهرين المعصومين سيما بقية الله في الأرضين واللعن الدائم على أعدائهم أجمعين. Hucurat suresinin 11. ayasında Allah Muteal bela buyurur. Bismillahirrahmanirrahim. Ya eyyuhallazina amanu la yaskhar qaumun min qaumin asa an yakunu khayran minhum ve la nisaun min nisa'in asa an yakunna khayran minhun ve la talmizu enfusakum ve la tanabazu bil alqab. بئس الاسم الفسوق بعد الإيمان ومن لم يتوب فأولئك هم الظالمون صدق الله العلي العظيم. Ey iman getirenler, heç vaxt bir dəstə digər bir dəstəni məsxərə etməsin. Məsxərə olunan həmin dəstə onlardan yaxşı ola bilər. Qadınlar da başqa qadınları lağa qoymasınlar. Ola bilər, həmin dəstə onlardan yaxşı olsun. Bir-birinizdə eyib axtarmayın və bir-birinizi çirkin ləqəblərlə çağırmayın. İmandan sonra fisq pis ad qoymaqdır. Kim tövbə etməsə, məhz onlardır zalimlər. Bu ayənin tərcüməsi idi. Keçək ayənin təfsirinə. Ya eyyuhallazina amanu la yaskhar. Ey iman gətirənlər, ey möminlər, məsxərə etməyin. İman gətirmək və məsxərə etmək, bunlar bir-birinə zidd olan iki əməldir. Heç vaxt mömin məsxərə etməz. La yaskhar qaumun min qaumin. Heç bir qövm digər bir qövmü lağa qoymasın, məsxərə etməsin. Hansısa bir qövmün digərindən üstünlüyü yoxdur. Fəzilətin meyarı, necə ki Hucurat surəsində Allah təala buyurur, təqvadır. İnnə əkrəməkum indəllahi ətqakum. Və ümumiyyətlə məsxərə etmək heç bir qövmə yaraşan, heç bir möminə yaraşan əməl deyil. Əsə ən yəkunu xayran minhum. Ola bilsin ki, məsxərə olunan dəstə, məsxərə edənlərdən daha üstün olsunlar. Hər kəs özünü digərlərindən yaxşı tanıyır və öz eyblərinə daha çox agahdır. Qiyamət surəsində Allah təala buyurur, Bəlil insanu alə nəfsihi bəsirah. İnsan özünə digərlərindən daha artıq bəsirətlidir, daha artıq agahdır. Öz günahını bildiyin halda və digərlərini tanımadığın halda heç vaxt onları özü onlardan gələ üstün bilməyəsən. Və digə bir ayədə Allah təala buyurur. وَلَا تُزَكُّوا أَنْفُسَكُمْ هُوَ أَعْلَمُ بِمَنِ اتَّقَى. Özünüz özünüzü tərif etməyin. O, yəni Allah, daha yaxşı bilir kimdir təqvalı. Və sonra buyurur. وَلَا نِسَاءٌ مِّنْ نِسَاءٍ عَسَى أَنْ يَكُنَّ خَيْرًا مِّنْهُنْ. Qadınlar da başqa qadınları məsxərə etməsinlər, ola bilsin məsxərə olunanlar, məsxərə edənlərdən daha yaxşı olsunlar. Ayənin əvvəlində Allah Taala hər bir qövmə, hər bir kəsə məsxərə etməyi qadağan eləyir. Ondan sonra qadınları xüsusi vurğuluyor. Bu xüsusi vurğulamaq məsələnin daha çox əhəmiyyətindən xəbər verir. Yəni Allah Taala bir məsələni ümumi şəkildə deyir, məsxərə etməyin, sonra hər bir dəstəyə tək-tək işarə eləyərək buyurur, siz də etməyin, qadınlar da etməsinlər, bu məsələnin daha çox nə qədər əhəmiyyətli olmağından xəbər verir. Hucurat surəsinin 10-cu ayəsində, yəni tilavət etdiyimiz ayədən öncəki ayədə Allah Taala buyurur, İnnəməl müminunə ixvatun fəəslihu bəynə əxəvaykum vəttəqullah. وَاتَّقُوا اللّٰهَ لَعَلَّكُمْ تُرْحَمُونَ. Həqiqətən bütün müminlər bir-biri ilə qardaşdırlar. Buna görə də qardaşınız olan iki şəxs
və iki dəstənin arasını düzəldin. Allahdan qorxun, bəlkə rəhm olundunuz. Məsxərə etmək zahiri bir günahdır. Amma həqiqətdə insan məsxərə etməklə lağa qoymaqla bir neçə günah etmiş olur. Məsxərə etdiyiniz zaman həqiqətdə kimsəni təhqir etmiş olursunuz. Bir nəfər əgər məsxərə eləyirsə, digərini təhqir eləmiş olur. Və bu da mehribansılığı aradan aparır və kinçi dürətə səbəb olur. İkinci bir məsələ budur, məsxərə eləyərkən bir şəxsi xar etmiş olursan, bir nəfəri alçaltmış olursan ki, bu da heç kəsə yaraşan bir əməl deyil. Bundan əlavə, birini lağa qoyduğunuz zaman eyibləri açmış olursunuz. Əgər bir nəfər birini məsxərə eləyirsə, bunun eyibini açmaq hesab olunur. İxtilafa səbəb olur, fitnəyə səbəb olur, insan fitnə yaratmış olur və qarşı şəxsi dediyimiz kimi özünə düşmən eləyir. Bundan əlavə, həm də insan qeybət eləmiş olur və bu da kin-küdürətə səbəb olur. Məsxərə etdiyin şəxsi səndən intiqam almasına onu təhrik eləmiş olursan. Bir neçə iş məsxərə etməyə səbəb olur. Onlardan biri də pulun çoxluğudur. Humezə surəsinin 1 və 2-ci ayələrində Allah Taala bunu bizim üçün bəyan eləyibdir. Bismillahirrahmanirrahim. Vaylul likulli humezatil lumazah. İnsanlarda eyb axtarmağa adət edən və başqaları haqqında pis danışan hər bir kəsin vay olsun halına. Əlləzi cəma'a mələn və əddədə. O kəslər ki, mal, pul toplayarlar və onları dəfələrlə sayarlar. Həris insanlar, pula, mal dövlətə meyilli olan insanlar, özlərini digərlərindən üstün bilirlər və bu da onların məsxərə etməyinə səbəb olur. Məsxərəyə səbəb olan işlərdən biri də insanın öz elmi ilə qürurlanmağıdır. Bəzən insan özündə olan elmə görə təkəbbür göstərər və digərlərini məsxərə eləyər. Qafir surəsinin 83-cü ayəsində Allah Taala belə buyurur: Bismillahirrahmanirrahim. Və fərihu bimə indəhum minəl ilmi və həqə bihim mə kənu bihi yəstəhziun. Onlar elmə ürək qızdırdılar və nəhayət istihza etdikləri şey onlara yetişdi və onları bürüdü. Özlərində olan elmləri onları arxain elədi, təkəbbür göstərdilər və hətta peyğəmbəri özlərində olan o dırnaqarası elmə görə istihza elədilər ki, sən gətirdiklərini biz qəbul etmirik. Və bəzən də qüdrətlərinə görə digərlərini məsxərə edirlər. Necə ki, Allah Taala buyurur Fussilət surəsində, Mən əşəddü minnə quvvə, bizdən də qüvvətli kim ola bilər? Təkəbbür göstərir və özündən başqalarını xar və zəlil bilirdilər. Hud surəsinin 27-ci ayəsində Allah Taala belə buyurur, Fəqalə l-mələu ləzinə kəfəru. Beləliklə, onun qövmünün küfr edən böyük və başçıları belə dedilər. Bəzilərinin ictimai mövqeyləri olduqlarına görə, biraz belə deyə, vəzifələri olduğuna görə digərlərini özündən aşağı bilirlər. Necə ki, Allah Taala buyurur, küfr edənlərdən olan bəzi başçılar belə dedilər. Biz səni yalnız özümüz kimi bir bəşər görürük və sənə bizim nanəciblərimizdən rəzil olan şəxslərdən başqa fikirləşmədən və elə ilk baxışda tabi olan bir kəs görmürük.
Ayənin ərəbisi belədir. فَقَالَ الْمَلَأُ الَّذ۪ينَ كَفَرُوا مِنْ قَوْمِهِ مَا نَرَاكَ اِلَّا بَشَرًا Biz səni də özümüz kimi bir bəşər görürük. مَا نَرَاكَ اِلَّا بَشَرًا مِثْلَنَا وَمَا نَرَاكَ اتَّبَعَكَ اِلَّا الَّذ۪ينَ هُمْ اَرَاذِلُنَا بَعْدِيَ الرَّأِي Və belə görürük ki, sənə ancaq bizim aramızda o da ilk baxışdan heç bir düşüncə olmadan, təfəkkür olmadan bəzi rəzillərimiz sənin ətrafında toplaşıblar. Onlar elə hesab edirdilər ki, Peyğəmbər salavatullaha hər kəs tabi olursa artıq o nədir? Onların rəzilləridir. Bəqara surəsinin 13-cü ayəsində Allah təala belə buyurur. Və izə qilə ləhum əminu kəmə əmənən nəsu Onlara deyildiyi zaman ki, iman gətirin, necə ki, insanlar iman gətirirlər. Qalu ənu'minu kəmə əmənə sufəhə Dedilər ki, biz iman gətirək, necə ki, o səfəhlər iman gətiriblər. Ələ acıq olun, innəhum humus sufəhə o. Onlar özləridirlər səfəhlər, və ləkin lə yələmun. Lakin onlar bunu dərk etmirlər, bilmirlər. Həzrət Musa əleyhissalamın qissəsində də bu məsələyə işarə olunub. Bəzən insan cəhalətindən, cahilliyindən məsxərə eləyir. Yəni, məsxərə eləmək cahilin işidir, bilməyənin işidir. Bir nəfəri qətlə yetirmişdilər və Həzrət Musa əleyhissalama gəldilər, müraciət elədilər ki, Allahdan istə, onun qatilini biz tapa bilək. Həzrət də buyurdu ki, bir dənə inək kəsin və onun üzvünü həmin ölüyə vurun, ölü diriləcək və sizə öz qatilini deyəcək. Dedilər ki, necə ola bilər bir ölü digər bir ölünün dirilməsinə səbəb olsun? Dedilər, qalu ətəttəxizuna huzuvə, sən bizi məsxərə edirsən, yəni belə bir iş ola bilər, Baxın, Həzrət onun cavabında nə dedi? Qalə əuzu billahi ən əkunə minəl cəhilin. Mən cahil olmaqdan Allaha pənah aparıram. Yəni, məsxərə etmək cahilin işidir. Həzrət də buyurur, mən cəhalətdən, cahil olmaqdan Allaha pənah aparıram. Və ondan sonra Allah Teala buyurur, Sürə-i Hucuratın 11-ci ayəsində, Vələ təlmizu ənfusəkum. Bir-birinizdə eyib axtarmayın. وَلَا تَنَابَزُوا بِالْأَلْقَابِ Əlqab, yəni ləqəblər. Bir-birlərinizi pis ləqəblərlə, çirkin ləqəblərlə çağırmayın. Allah Teala bu əməli insanlara nəhy eləyib. Heç vaxt, heç kimi hansısa bir pis ləqəblə, nalayıq ləqəblə, sözlərlə onları çağırmayın. بِئْسَ الْاِسْمُ الْفُسُوقُ بَعْدَ الْاِيمَانِ İmandan sonra fisk pis ad qoymaqdır. Və ardınca buyurur, وَمَنْ لَمْ يَتُوبْ Və hər kəs bu əməlindən tövbə eləməsə, yəni bu günahdır və bundan tövbə eləmək lazımdır. وَمَنْ لَمْ يَتُوبْ فَاُولَٰئِكَ هُمُ الظَّالِمُونَ Və hər kəs tövbə eləməsə, artıq onlar zalimdilər. Məsxərə etməkdən və ey baxdarmaqdan Allaha pəna aparırıq. Allah Teala hamımızı Mömin bəndələrindən qərar versin. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuh. Hüseyn, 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 Hüseyn.